Hər vaxtınız xeyir, əziz futbol sevərlər. Azərbaycan Premier Ligasının 22-ci turunun daha bir oyununu Sivrisport canlı yayımda təqdim edir. Qarabağ turnir cədvəlinin lideridir. Birinci pillədədə 49 xalla, Sumqayıt isə 14 xalla. Komandanı tək qoymayıblar. Yəqin siz də artıq onların sədalarını eşidirsiniz. Qarabağlı oyunda komandalarına dəstək verəcəklər. 4 hücə takverdi. 5 Cəmalətin Xocaniyazov, 6 Vüqar Mustafayev komandan kapitanı, 11 Rüfət Abdullazadə, 18 Süleyman Əhmədov və 78 Araz Abdullayev. Sumqayıtın baş məşqçisi Aleksey Bagadır. Əlal Ağayev saatına baxır və oyunun startını səsləndirir. Qarabağ futbolçuları topa ilk toxunuş etdilər və ilk hücum cəhdini reallaşdırmağa çalışırlar. Elvin Cəfərquliyev geri ötürmə verir. Elvin üçün bu oyun süs önəm daşıyır. Qadi, Qadi uzaqdan zərbə qapıya doğru dəqiq deyil. Mitrin Ağayev ilk dəqiqələrdə Sumqayıtın heyətində hücum xəttində ən fəal futbolçulardan biridir. Topu ələ keçirir. Süleyman Əhməd uzaqdan qapıya doğru zərbə. Və Şahruddin Məhməd Əliyev ilk save oyunda Qarabağın qarşısından. Mühasirəyə alıblar. Sumqayıtın cərimə meydançasına Qarabağ futbolçuları. İndisə Qaziborç cərimənin daxilində də zərbəsi indirir. Və top qapıdadır. 1-0 Qaziborç. Sumqayıt nafiyəsində ani diqqətsizlikdən yararlandı. Və dərhal hesabı açmaq üçün imkan tapdı və bu imkandan istifadə etdi. Qacıdan mükəmməl ötürmə Zubirə. Zubir cərimə meydası daxil olur. Zubir zərbə mövqeyində zərbəsi Popovic dəf edir. Qara Qarayev. Leandro Andrade, Qazi tək toxunuş. Ramin Şeydayev dabanla ötürmə. Leandro qapısında keçir. Leandro zərbəsi və top qapıdan keçmir. Mitrin Ağayev. Yox, öncə tak verdiydi bu. Topu boş qapıdan çıxardı Sumqayıtın heyətində. Onu ötürür. Zubir bir futbolçunu aldadır. Elvin Cəfərquliyev tək toxunur. Son cərimə verirsin göndərir. Leandro Andradın zərbəsi. Ramil Şeydayev tabanla zərbə. Daha bir cəhd. Top qapının üstündən geçdi. Qazi. Ramil Şeydayev istiqamətli topu göndərdi. Ramil və Andrey Popovic. Topu onun ayaqları altından. Zubir Süleyman Əhmədov önündədir. Mərkəzə ötürmə. Patrikin zərbəsi uzaqdan. Dəqiq deyil. Sumqayıtın hücumu. Araz Abdullayev qapı qarşısına ötürməsi və elə indi. Şahruddin Məhəmməd Əliyev yenidə oyuna qoşuldum. Rüfət Abdullazadə. Rüfətdən yenidə Süleyman doğru ötürmə və Şahruddin. Vaxtında qarşısını təhk edir, topu ələ keçirir, amma yaxşı fikir idi bu. Hər halda son dəqiqəyə qədər ən azından bu hesabı qoruya bilsə Sumqayıt. Bizi çox maraqlı sonluq gözləyə bilər bu qarşılaşmada. Qazi Borges. Marko Veşoviç əlimə meydançasına da Veşoviç zərbə və gol. 2-0. Yox, hesabı qoraya bilmədi Sumqayıt. Marko Veşoviç adını tabloya yazdırır. Kapital Bank arenada və Qarabağın üstünlüyünü artırır. Yox, üzr istəyirəm. İkinci oldu. Buna qədər yalnız Neftçi ilə oyunda fərqlənmişdi Marko Veşoviç. Təkrarı izlədik və burada Qazi Borges'in ötürməsini xüsusilə qeyd etmək lazımdır. Müdafiəçinin ayaqları arasından topu göndərdi. Veşoviç istiqamətində və 29 nömrəli futbolçu öz şansından maksimum yararlanmağı bacardı. Və davam edir bu təzik. Qazi Borges qapıya zərbə yaxın küncə dəqiq alım var. Mitrin Ağayev topu itirdi. Zubir. Elvin Cəfərquliyev üçün növbəti cəhd. Cəfərquliyev baxır cərimə meydançasına. Hava ilə topu göndərir. Leandro Andrade zərbəsi və 3-0. Bu dəfə Elvin Cəfərquliyev hər şeyi doğru etdi və qol ötürməsini öz aktivinə yazdırdı. Leandro Andrade isə Qarabağ forması ilə Azərbaycan Premier Ligasında 3-cü qoluna. Qol ötürməsi verəndən sonra dərhal texniki zonaya tərəf baxdı Elvin Cəfərquliyev gülərək və əlbəttə buradan da ona müsbət siqnallar verildi. Necə deyirlər, dərhal dərs çıxardı verilən tapşırıqdan, edilən iradlardan və qolda pay sahibi oldu. Rüfət Abdullazadə, yenidə topladı. Araz Abdullayev paslaşdı zərbəsi qapıya doğru. Hər halda qapı çərçivəsinə daha bir zərbə Qarabağın qapısı çərçivəsinə statistika düşəcək. Mövqeydə çıxış edə bilər. Sumqayıt topu itirir. Öz cərimə meydançası yaxınlığında. Ramin Şeydayevın zərbəsi və Popovic bu dəfə komandasını qoldan xilas edir. Sol cinaha. Leandro Andrade.
Toral Bayramov ve Popovic çıkışta topu ele geçirdi. Ve Rüsten Əhmədzadənin önü boşdur. Əhmədzadə cərimə meydançasına daxil olur. Əhmədzadənin ötürməsi qapı qarşısına Ozobiç'in istiqamətində göndərmiş topu ama Kadzin zərbəsi qapıya doğru. Andrey Popovic topu ele geçirdi. O kadar da qüvvətli alınmadı. Zərbə dəqiq alınsa da qüvvətli alınmadı. Ve Əliyar Ağayev oyunun final fitini səsləndirir. 90 dəqiqənin sonunda Sumqayıt Qarabağ karşılaşmasında qonaqlar. Qarabağ komandası 3-0 hesabı ilə qələbə qazanır.